başlayalım. Hemen hak edelim. Yoksa böyle hiç çekemiyor musunuz? Yalvar yakar bir tane çektin. Hamımız o vəziyyət gözləyir. Xahiş edirəm, elə bilməyin ki, ölüm qonşularımız sundanca. Biz elə bilmirik ki, qonşularımız öləcək, başqaları öləcək, biz yaşayacaq. Ölüm bizim üçündür və bizim üçün real şəkildə o gün olacaq, real. Bizi qəbrin içinə qoyub gedəcəklər, onda hər şey aydındır. Güvəndiyin heç nə yoxdur, söykənəcək heç nə yoxdur. Onda insan bir dənə şeyi başa düşür. Mənli qeyruk, ilahi səndən başqa kimin var? Allahın istədiyi nədir? Allahın istədiyi budur ki, indi başa düşək. Vəssalam, bizdən başqa heç nə istəmir. Allahın istədiyi budur ki, qüdrətli halında, indi, həyatda elə həmin vəziyyətdir, qəbirlə indinin heç bir fərqi yoxdur. İndi o zahiri vasitələr var, o səni çaşdırır, elə bilirsən ki, bunlar nəsə bir iş həll eləyir. Əslində həmin vəziyyətdir. Diqqətlə baxan adam görür ki, bütün o qüdrətlər ki var ətrafda, vasitə, hamısı Allahın əlində olan vəsilələrdir, vasitələrdir.